Ermənistan 2027-ci ildə MDB oyunlarını qəbul etməyə hazır deyil. APA-nın Ermənistan mediasına istinadən xəbərinə görə bunu ölkənin Elm, Təhsil, Mədəniyyət və İdman Nazirinin müavini Karen Giloyan quruma üzv dövlətlərin Bədən Tərbiyəsi və İdman Şurasının cümrüdəki iclasında deyib. O, həmin dövrdə ölkəsinin bir neçə iri miqyaslı idman tədbirinə ev sahibliyi etməsini buna səbəb kimi göstərib.